Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Sizin səhət verilişi efirdədir. Sizin səhət verilişi sizin suallarınızı gözləyir. Elə bu sualları ünvanlamaq üçün siz zəng vurun 012-510-3806 nömrəsinə. Əgər ora suallarınızı ünvanlaya bilməsəz, mənim İnstagram səhifəmə Vüsalə altdan xəz Şahfəli qızı səhifəsinə suallarınızı ünvanlaya biləcəksiniz. Və bugün biz nədən danışacağıq? Bugün biz dişlərdən danışacağıq təbii ki. Bugün diş günüdür. Dişinizdə hansı problemlər var, hansı problemlərdən əziyyət çəkirsiniz, dişləri necə qorumaq lazımdır, implantın ucuzlusu, keyfiyyətlisi, bahalısı varmı, bundan danışacağıq və təbii ki, nə problemləriniz varsa ağıl dişlərindən bugün danışacağıq. Ağıl dişi ümumiyyətlə nəyə lazımdır? Nəyə əsasən ağıl dişini gözləmək lazımdır ki, çıxsın və çürüsün, geçsin, ümumiyyətlə ağıl dişi bizə nəyə kömək edir və hansı xəstəliklər zamanı implant qoydurmaq olmaz, əziz izləyicilər. Siz də zəng vurun və suallarınızı ünvanlayın. Əgər dişdən söhbət gedirsə, təbii ki, bizim həkimimiz Cabbar doktordur, implantin klinikasının baş həkimi, eyni zamanda Azərbaycan implantologlar cəmiyyətinin sədridir. Cabbar doktor, xoş gəlmisiniz. Xoş gəldik sizə. Necəsiz? Yaxşı. Cabbar doktor, keçən həftədən bir sualımız qalıb. 19 yaşında bir xanım zəng vurmuşdu efirə və bildirmişdi ki, o 19 ildir gözləyirdi ki, onun sit dişləri tökülsün və yerinə təzə diş çıxsın. Amma məncə bu hərəkətlə o səhvə yol vermişdi. İndi istərdim ki, o nə etməli idi əslində, necə olmalı idi, hansı yaşda müdaxilə eləməli idi, bunun haqqında danışasız. Sual mənim yadımdadır. Yəni, zəhlər oldu. Bəli. Sonra axıracan davam edə bilmədik. Onun bir ərzini izah eləmişdik və demişdik ki, əgər süd dişləri qalıbsa, təbii ki, qalmamalı idi, vaxtında həkim müayinəsini aparsaydılar, həkim biləcəkdi ki, süd dişləri qalıb. Amma süd dişlərinin qalmasının, əgər dişlər gəlsə idi, ondan itəliyib süd dişlərini çıxardacaqdı, dişlər görünür, gəlməyib. Və keçən dəfə demişdik, müayinə edib baxmaq lazımdır, orada dişlər retensiya olunub, orada ilişib qalıbmı sümüyün içində, yoxsa heç yoxdur. İstənilən formada olan bir dişi, sümüyün içində qalmış dişi, biz yavaş-yavaş cərrahi ortodontik usulla gətirib öz yerinə qoya bilirik və istənilən bir formada onu yerinə gətirib qoyuruq. Çəkirsiniz də, doktor, dişlər yuxarıda olur, içərdə olur, onu cərrahi usulla aşağı çəkirsiniz, yerinə yerləşir. Cərrahi yolunun üstünü açırıq, ortodontik yolla çox tədrici, yavaş, aylara onu gətirib öz yerinə qoyuruq və lazım olsa ortodont eləyir bunu. Lazım olsa istənilən formada çevirmək, sağa-sola yerini dəyişmək, əymək və s. hər şey mümkündür. Yəni, bu tam öz yerini ala bilər, hətta sümüyün içində qalmış dişlər belə. Amma heç orada diş yoxdursa və ya dişin mayası yoxdursa, o zaman yecanə yolumuz implantlardır. Yəni, tövsiyə edə biləcəyimiz yecanə yol implantlardır. İmplant eləyib, yəni o dişləri, olmayan dişləri bərpa eləmək olar. Bəs, doktor, implant sırf qabaq 2 dişə də, burada doğuşan diş deyir çox adamda, qabaq bu 2 dişə, yekə dişə qoymaq mümkündür? İmplantları bütün dişlərin yerinə qoymaq mümkündür. O cümlədən də itirilmiş və ya hər hansı bir dişin yerinə qoymaq mümkündür. O dişləri sadəcə olaraq qabaq dişi olduğuna görə onu nəsə əvəz edici qoyursunuzmu implant bir yeri sağlana qədər, eləyənə qədər insan yəni pis vəziyyətdə qalmasın deyə? Sözsüz, özü də iki mərkəzi dişi deyirsiniz, doğuşan diş deməkdir, yəni məqsəd budur. Yəni bu hər zaman gözə girən, göz önündə olan bir dişlərdir. O dişlər çıxandan sonra danışıq dəyişir, xarici görünüş dəyişir, insan kompleks eləyir, danışa bilmir. Yemək hələ qoyaq bir tərəfə, yemək deyəndə deyirlər çox vacib deyil, amma görünüş dəyişir, danışıq dəyişir, insanlar işə çıxa bilmir və ya işini itirir. O yüzden sözsüz ki, bunlar çox vacibdir və ön dişləri estetik bölgədə, görünən bölgədə olan bütün dişləri implantları yerləşdirib üstünə həmin gün belə diş verə bilirik. Yəni, çox yaxşı halda. Təşəkkür edir, doktor. Həmin xanıma burada müraciət eləmək istəyirəm ki, siz yaxınlaşın implantent klinikası. İmplantent klinikası yerləşir Rəşid Beybutovda, Milli Bankin yanında və efirdə nömrələri görürsünüz. 012-440-46-96, 050-322-82-52. Zəng vura bilərsiniz, Cabbar doktora müayinəyə yazıla bilərsiniz, gedib müalicə oluna bilərsiniz, əziz izləyicilər. Və implant dişlərə təlabat hal-hazırda necədir, doktor? İmplant dişlərə tələbat, bilirsiniz, bunu deyəndə yadıma düşdü illər əvvəl, təxminən 20 il əvvəl biz implantı ilk başlayanda. Bu barədə kimsə bilmirdi Azərbaycanda, reklam yox idi, belə klinikalar yox idi, yəni kimsə məşğul olmurdu.
Düzdür, tək də insanlar gedib xaricdə bunu elətdirmişdi və məlumatlar var idi. Amma ümumiyyətlə, əhali, böyük kütləsi belə bir şeyin olduğunu belə bilmirdi. Yəni, biz implantasiyanın başlayanda reklam verdik və klinikamıza yüzlərcə insan gəlirdi hər gün. Və insanlar yalnız sual verirdilər. Sual verib gedirdilər. Və mənə çox qəribə idi. Məlumat öyrənirdilər. Bəli. Sadəcə, hamısı da şübhəli-şübhəli soruşurdu, çeç eləmişsinizmi? Bu necə olur? Biraz inanılası deyildi yəni onlar, çünki dişi metalı necə çəniyə bağlamaq olar, çəniyə bir zərər verər filan. Yəni, insanlar hələ bunu mənimsəməmişdi, buna alışmamışdı belə bir şeyə. Və o gələn insanlar çoxlu sual verib ya başqa bir konstruksiya, diş düzəldirdilər, körpü düzəldirdilər. Çox, bir xeylə vaxt bu cür davam elədi. Yalnız çoxlu insanlar, yalnız çoxlu suallar, bunları inandırmaq lazım idi. Və bizim bir tanınmış həkimimiz var, biz o vaxt reklamları verəndə o demişdi ki, Cabbar doktor buzu əritdi Azərbaycanda. Yəni bu implantasiya haqqında bir donmuş vəziyyəti əritdi. Ondan sonra insanlar yavaş-yavaş alışmağa başladı, bir xəstə, üç xəstə, beş xəstə və artıq cəmaat buna inandı. İnandı, amma günümüzdə implantasiya bilsin necə olub? Bir ara orta illərdə, deyək ki, məsələn 5 il qabaq, 10 il qabaq, bəzən insanlar cavab deyirdi ki, gəlmişəm dişimi implant eləməyə. Onda biz şübhələnərdik ki, bu doğrudan bilirmi implant nədir? Birbaşa deyir ki, gəlmişəm dişimi implant eləməyə. Sanki dişi kürümüş kimi, yəni gəlmişəm dişimə plomb qoydurmağa bilir, rahat-rahat deyirdilər. Onda mən başa düşdüm ki, artıq cəmaat bunu həzm eləyir. Artıq bu öz yerini alır. Amma günümüzdə hər kəs implantasiyanın nə olduğunu gözəl bilir. Bu saat hər kəsin bir qohumunda, doğmasında, yaxınında implant var özündə. Və ya bol-bol internetdən, başqa yerlərdən alırlar, TV-dən, buradan xəbər tuturlar. Yəni, artıq türklərin belə çox istətdiyi bir söz var, rutin hala gəldi. Yəni, gündəlik olan bir hala gəldi. Və indi artıq çox rahat-rahat gəlirlər. Artıq o bol-bol suallar çox azalıb. Çünki hər kəs, dediyim kimi, bir dostunda, qohumunda, atasında, anasında implant olduğunu bilir. Və onun da çox faydalı olduğunu da bilir. O yüzden rahat-rahat gəlir, bir məsləhət alır, nə eləmək olar, necə eləmək olar, nə qədər diş tələb olunur, nə qədər implant tələb olunur, bunun maya dəyəri nədir? Yalnız bu kimi qısa-qısa suallar var və bir neçə gün sonra təyinat alır, yazılır və gəlir dişlərini implant eləyir. Bu cür yəni. Artıq dediyim kimi rutin hala gəldi. Artıq normal kariyes kimi bir şey kimi yəni insanlar bunu stomatolojide görür. Amma mən buradan söyləmək istəyirəm ki, əziz izləyicilər, hələ də elə bir insanlarla rastlaşmaq olur ki, hansı ki, ağız boşluğunda qızıl diş, metal diş, ön hissədə çox vizual olaraq heç də gözəl görsənmir doktor. Yəni, əvvəllər bir ara siz də bilirsiniz ki, mən hələ uşaq idim, körpə idim, gördüm ki, cəmat gedib öz saf dişlərini çıxardıb, yerini dəpal almışdı, qızıl diş qoydururdular, eləyirdilər belə. Mən özüm baxırdım, heç vaxtı hətta bir 14-15 yaşına çatmış qızlara belə hədiyə eləyirdi ana atası, qızıl diş. Mən heç vaxt buna normal baxmamışdım və mən indi də çox sevinirəm ki, bu belə işlərin sayı azalıb, amma mən istərdim ki, elə insanlar ümumiyyətlə qalmasın. Çünki insan güləndə belə gözəl görsənməlidir. Çünki insanın ən öndə olan təmizliyi dişlərdən, dırnaqlardan bir çox vasitələrdən irəli gəlir, bədənimizin bir çox hissələrindən irəli gəlir. Dişlər də ən önəmli yerdir. Çünki insanın ağız boşluğu açıldıqca dişlər görsənir. Əgər sizdə də belə bir problemlər varsa, belə qızıl dişdən, metal dişdən hələ də əziyyət çəkilsə, əziz izləyicilər, siz də gedin və inanın ki, implantı qoydurmaq 2 saat cəmi vaxt alır. 2-cə saat vaxt alır, gedin, gözəlləşin və gəlin. Bax, bu keçid niyə elədim bura? Çünki elə insanlar var ki, maddi cəhətdən çox da deyək, belə güclü bir insanlar deyil və indiki vəziyyətdə nəzərə alsaq, necə eləmək olar ki, implantın növləri varmı? Və yaxud mən kasıbam, gəlmişəm, onun bir növünü seçirəm. Siz mənə deyirsiniz ki, bu növ var, bu növ var, bu növ var. 5 mat budur, 3 mat budur, 2 mat budur. Hansımı seçsən, ondan eləyəcəm. Belə bir növləri varmı, doktor? Sözsüz var və implantasiya qiymətlər də çox dəyişdi. Əvvəlki illərdə, ümumiyyətlə, dünya bazarında implantın qiyməti dəyişdi. Müəyyən qədər aşağı gəldi. Və ya bu İsrail, Koreya istehsalı olan implantlar daha çox çoxaldı. Bilirsiniz, bu dövlətlərdən yaxşı məhsullar gəlir, amma qiyməti də uyğun olur. O yüzdən bunlar dünya bazarında belə qiyməti aşağı gəlməyə məcbur elədi.
bu dövlətlər, İsrail, Koreya kimi dövlətlər. Və keyfiyyət də yaxşıdır. Yəni biz keyfiyyətinə razıyıq. Amma qiyməti də çox fərqlidir. Yəni çox aşağıdır əvvəlki illərdən və əvvəlki Avropa implantlarından belə deyək. Dediyim kimi keyfiyyət də var və bizə problem yaratmır. Nə bizə, nə pasientimizə problem yaratmır. Və o yüzdən biz hər bir implant elədiyimiz insana çeşidlər veririk. Seçim imkanı veririk və hər kəs özünə uyğun bir implant seçir. İmplantın növünü seçir. İmplant özünə uyğun, büdcəsinə uyğun implant seçir. Sözsüz ki, biz də onun seçdiyinə eləyirik. Çünki istəyən o, sifariş verən o. Və biz razıyıq. Yəni illər keçir. Qiymətlər dəyişilmir də, doktor. Artıq stabilləşib qiymətlər, implantların qiymətləri. Yoxsa başqa ölkələrə biz bağlıyıq deyə implantın qiymətlərində dəyişilmə olurmu? Ümumiyyətlə dünya bazarında implantlarda ucuzlaşma var. Dediyim kimi, yəni bu istehsalın artması ilə bağlı müxtəlif, yəni rəqabətlə artdığına görə bu da qiymətləri aşağı apara bilər. Və sözsüz ki, insanlar da burada seçim eləyə bilər implant yəni istəyərkən. Və bu da çox yaxşıdır. Yəni indi artıq çox keyfiyyətli, amma qiyməti də çox münasib implantlar var. Bəs doktor, hansı xəstəlik zamanı sırf mən deyək ki, bu xəstəlikdən əziyyət çəkirəm, mənə implant olmaz. Qəti olaraq belə bir xəstəlik varmı? Bizim dildə desək, yəni elmi dildə desək, var əks göstərişlər, nisbi əks göstərişlər var, qəti əks göstərişlər var. Qəti əks göstəriş olmayan kişi bu adama heç vaxt implant olmaz. Nisbilər odur ki, müəyyən bir dövrdən sonra, bunlara aiddir süd verən analar, hamiləlik, ağızda, boğazda olan hər hansı bir iltihabı proseslər və müəyyən bir xəstəliklər. Bunlar təbii ki, müalicə olunacaq, sağalacaq, hamiləlik bitəcək və bu adama implant eləmək olar. Bu oldu nisbi. Qəti heç zaman olmaz. Çox nadir belə xəstəliklər var ki, onları implant eləmək olmaz. Mən belə bir sözüm vardı, deyirdim ki, mən normal yerişini yeriyə bilən adama implant qoyuram. Doğrudur. Yəni, siz 70-80 yaşında bir insan. Bəli, 80 yaşının üstündə bizim çoxlu pasientlərimiz var. Və onlar bunu çox rahat-rahat qəbul edir, implantlar yerləşdiririk, çox rahat-rahat inteqrasiya edir, normal çənə ilə implantlar birləşir və biz də onun üzərində dişlər düzəldirik. Bu implantların yəni çox az bir travması var. Yəni nə mənada? Məsələn, bir implant yerləşdirmək, bir diş çıxartmaqdan daha az ağrılıdır, daha az qan var və ya daha tez sağalır. Və dişi bilirik ki, hər kəs çıxarda bilir. Düzdürmü? 80 yaşında da çıxardır, nə bilim, gənc yaşında da çıxardır. Yəni dişi çıxartmaq elə bir nə bir çox bir qorxunc, nə də çox bir ağrılı, çox travmatik bir şey deyil. Və bir implant bir dişdən çıxartmaqdan daha asandır, daha rahatdır və daha tez sağalır. Ona görə də implantları yəni hər yaşda belə qoydurmaq mümkündür. Təbii. 012-510-38-06 bizim efir nömrəmizdə əzizləyəcək. Sizin də dişlərlə bağlı nəsə bir sualınız olarsa mütləq şəkildə bizə zəng vurun. Biz sizin zənglərinizi gözləyirik. Dişləri necə ağ saxlamaq olar, doktor? Yəni, bunun üçün hansı xüsusi vasitələr varmı? Yəni ki, insan dişləri ağ olan zaman çox xoşbəxt olur. Mən elə bilirəm. Yəni, mənim təxəyyülümdə bu belədir. Necə olar ki, mən bəlkə bir çox xanımlarda görəndə mən çox pis oluram. Ətrafımda da elə bir xanımlar var ki, onlardan bəlkə də asılı deyil, dişləri sarıdır. Ümumi diş sarıdır. Rəng tonunlarında dəyişikliyi var. Bu o demək deyil ki, onlar nəsə siqaret çəkirlər və yaxud hansısa bir alkoqoldan istifadə edirlər, sadəcə sarıdır da bu dişlər. Amma hər kəs istəyər ki, cavan bir xanım dişləri bəyaz olsun, ağ olsun. Yəni, bunun üçün xüsusi vasitələr varmı? Həmin o sarı dişlərə də aid və normal dişlərə də aid. Var və sizin dişləriniz də normal və ağappaqdır. Necə saxlayırsınız? Mən fırça ilə saxlayıram, amma daha bəyaz, daha mütəmadi istəyərdim ki, belə də olsun, belə qalsın. Ona görə mənim sizin kimi həkimim var, doktor. Təbii, belə qalsın, amma bundan da çox bəyaz, məncə istəməyin. Yaxşıdır, gözəldir yəni. Dişləri necə saxlamaq? Doğru qeyd elədiniz, bəzən dişlər təbiətdən yəni, özündən sarıdır. Bu dişlərin rəngini dəyişmək belə mümkündür. Amma bir çox hallarda da dişlərin rəngi ona qulluğun zəif olmasından dəyişir. Saralır, üstünə ərp olur, daş əmələ gəlir və ya rəngli qidalar, çay, kofe kimi şeylər də dişlərin rəngini dəyişir. Amma daimi qulluq, daimi fırçalamaq bu rəng dəyişmələrin qarşısını alır və dişləri sağlam tutur. Yetər ki, hər kəs iki dəfə dişini fırçalasa, gündə yəni,
fırçalasa və bu problemlər olmayacaq. Rəng dəyişmələri olmayacaq. Rəng dəyişməsi sözsüz ki, gözəl görünür. Dişlər sağlam görünür, gülüş gözəl olur. Amma bundan da daha önəmli məsələ sağlamlıq məsələsidir. Yəni dişlərin biz normal fırçalamırıqsa, vaxtlı-vaxtında eləmiriksə və onların üzərinə qida qalığı hopur, ərp hopur, rəngləri dəyişir və bu ərp diş daşı ağızda olan bakteriyaların sanki bir qoruyucu bir şeydir. Onların yuvasıdır. Burada bakteriyaların koloniyası artır və yavaş-yavaş diş ətlərinə təsir edir. Diş ətlərini zədələyir, iltihablaşır və bundan sonra başlayır bizə ciddi problemlər yaratmağa. Yetər ki, bir insan bir 15-20 gün dişini yumasın, artıq dəyişikliklər başlayır. Və bu xəstəliklərin, deyək ki, mayası qoyulur artıq. Və biz bunu təmiz saxlamaqla hər zaman nəfəsimizi təravətdə eləyirik. Dediyiniz kimi, ağ dişlər olur, gözəl görünür, diş ətlərimiz sağlam olur, problem yaranmır. Amma biraz bıraxandan sonra, yəni bir neçə gün və ya günlər, 20 gün mü deyək, bir ay mı deyək, fırçalanmırsa, başlayır diş ətlərində qızartılar, şişkinliklər, fırçalayan zaman artıq qansızmalar. İndi bu dəfə fırçalamaq istəyir, fırçalayanda qan sızır, ağrıyır, fırçalaya bilmir. Amma doktor, mən bir həmkarım var, biz eyni yaşadıqda. Mən məsəl üçün gündə 2 dəfə fırçalayıramsa dişlərimi, o insan 5 dəfə fırçalayır. Onun dişi mənimkindən bir 3 ton tünddür. Hər cür pastadan da istifadə eləyib bu insan, amma telefon zəngimiz var. Qəbul eləyə zəngi, sonra mənim də sualıma cavab verəsiniz. Alo deyək. Alo. Alo. Salam xanım, buyurun. Zəhmət eləsə televizorun səsini alın xanım, daha sonra sualınızı ünvanlayın. Mən doktora sualım var idi. Buyurun. Mən də salamlayıram. Salam. Mən ağızda somatizmə bağlı biomək istəyirdim ki, mən onu necə edə bilərəm ki, mən belə bir tez-tez somatizmə olur ağızda, yara kimi də. Hətta çox ağırlı olur. Bir də ki, mənim dişlərim yaşının 25 olmasına baxmayaraq, elə bir demək olar ki, mənim dişlərim çürüyən kimi çıxardırlar da. Yəni, mümkün olmur onu düzətmək. Və məndə damaq xəstəliyi də var. Mən onu bilmək istəyirdim ki, necə edeyim? Yəni, mənim isə dişlərim ağzı demək olar ki, təmiz diş yoxdur da, hamısı çürüşdür. Yəni, rəngi zadı yaxşıdır, sadəcə olaraq baş var içində. Bir dək ki, yəni, mən onunla bağlı nəzərət almaq istəyirdim ki, mən necə edə bilərəm ki, bu bəladan qurtulam. Çox sağ olun. Sağ olun, xanım. Mən çalışacağım. Təşəkkürlərimizi bildiririk. Suallarınızın hamısını bir-bir cavablayayım. Birinci, stomatit. Stomatit ağızda daxili orqanların, həzm sistemin xəstəliklərinin bir əlamətidir. Ağızda bu xəstəlik deyil, ağız boşluğu xəstəlik deyil. Mütləqdir ki, mədə bağırsaq sistemində hər hansı bir problem var ki, bu onun təzahürüdür. Bəzən deyirlər ki, ağız boşluğu deyil, orqanizmin cüzdüsüdür. Ağız boşluğuna baxmaqla bir çox belə mədədə, həzm sistemində olan xəstələrə diagnoz belə qoymaq olur. Görmüşsünüz ki, məsələn, mədə baxsa həkimləri tezə dilə baxırlar və onu görmək istəyirlər, onun əlamətlərini görmək istəyirlər. Və mən xanıma tövsiyə edərəm ki, bu ağızda olan stomatit, aftalar mədə bağırsaq sistemində olan hər hansı bir xəstəliyin əlamətidir və qeyb yoxlansın da. Onu orada axtarmaq lazımdır. Və bəzən çox quru qidalar yiyəndə, sərt qidalar yiyəndə də bu şeylər ola bilir. Məsələn, Noruz bayramı ərəfəsində bu aftalar artır. Hamı quru yeməklər yeyir, hamı quru meyvələr yeyir. Bunlar artır. Və çox acışır, yandırır. Bunu əsas mənbəyini orada axtarmaq lazımdır. Yəni, aftalar bəzən yandırırıq, müalicə eləyirik, amma bunlar keçicidir, səhtidir. Mənbə oradadır, mədə bağırsaq sistemindədir, həzm sistemindədir. Bu belə, dişlərin kürüməsi. Dişlər kimindəsə tez-tez, kimindəsə gec-gec, kimindəsə heç çürümür və dişlər çürüyürsə, bunun yalnız-yalnız bir əlacı var. Çürüməyə başlayan həmən stomatoloq etmək lazımdır. Stomatoloq müalicə eləməlidir. Təzə kürümüş ya orta səviyyədə kürümüş bir dişi çıxartmırıq və çıxartmağı da tövsiyə eləmirik. Çıxardılırsa da bu düz deyil. Doktor, xanım söylədi ki, mənim dişim çürür, çürdükcə də çıxardılar. Çıxardılar. Bu doğru deyil, çıxartmaq olmaz. Yalnız diş əti altına qədər kürümüş dişləri çıxartmağa icazə verilir və ya tövsiyə olunur. Çünki
diş atı altına qədər çürümüş hallar varsa, o plomba müalicə və ya bərpalar o qədər də effektiv olmur. Eləyirik, dayanır, effektiv olur müəyyən zaman üçün. Yəni, o qədər çox uzun müddətdə olmur və çürümə adətən davam edir. Amma çürümə birdən-birə gelib dibə çatmır ki, dişin ən son nöqtəsinə çatmır ki, o çürümə görünməyən vaxtlarda belə, gözlə görünməyən vaxtda belə biz onun əlamətlərini hiss edirik. O yüzdən isti soyuq, şirin, bir şeylər hiss edirik orada və o hiss edəndə belə həkimə getmək lazımdır. Və bizim qaydalara görə heç onu hiss eləməyəndə belə getmək lazımdır 6 ayda bir dəfə. 6 ayda bir dəfə yoxlanmaq lazımdır. Yəni, bir də vəba xəstəliyi idi məndə var, bununla bağlı ola bilərmi mənim dişlərimin çürüməsi? Elə dedi? Bəli, elə bir şeydə xəstəliyi idi ki, belə bir xəstəliklə bağlı ola bilərmi? Sonra ərpə eşitdim. Hə, dişlərimin diş ərpə. Biraz əvvəl biz ərpə danışdıq, dişlərini danışdıq. Elə onu danışdıq. Ki, fırçalamaq lazımdır. Əgər dişlərim dedi qanayır, elə biraz əvvəl biz bunu danışırdıq. Yəni dişlər qanayırsa sözsüz ki, fırçalama çətinləşir. Bilirsiniz, stomatoloji xəstəliklər belədir ki, bunlar heç vaxt demək olar ki, geri dönmür. Kimsə görmədi ki, bir diş çürüsün, amma sonradan öz-özünə bərpa olunsun. Doktor, təşəkkürlərimizi bildirir və söyləmək istəyirəm həmin xanıma ki, siz mütləq şəkildə implantiyyat klinikasından yaxınlaşın. Çox da uzaq deyil. Rəşid Beybutov da yerləşir klinikamız, Milli Bankın yanında yaxınlaşın və mütləq şəkildə Cəbbar doktor, mən inanıram ki, sizin dişlərinizi həm qoymayacaq çəkməyə, çünki bu doğru deyil, mən də doğru yanaşmıram, həm də müalicənizi alacaqsınız. Doktor, son olaraq istəyirəm ki, bir də deyəsiniz ki, ağıl dişi nəyə lazımdır? Bax, bu sual məni çox maraqlandırır. Nəyə və kimə lazımdır? Nəyə və kimə lazımdır? Az vaxtımız qalıb, mümkünsə cavablandırır. Ağıl dişi, diş sırası qövsündə axırıncı dişlərdir bildiyimiz kimi. Ağıl dişi deyəndə, türklər buna 20 yaş diş deyir. Yəni, sadəcə o yaş dövrlərində çıxdığı üçün buna ağıl dişi adı qoyublar. Hətta bu ingiliscədə də tərcümədə belədir, yəni ağıl dişi adlanır. Və türklər dediyim kimi 20 yaş diş deyir, sadəcə bu o dövrə uyğundur deyə onu deyir. Yəni, tərtəmiz ağılla bir əlaqəsi yoxdur. Bu dişlər ən axırıncı çıxdığına görə və geri çıxdığına görə bəzən diş qövsündə bunlara yer qalmır. Doğru. Çox çətinli ilə çıxır. İnsanları əksəriyyət hallarda, yəni insanları çıxarsan çox incidir, iltihablaşır. O çıxarsan diş ətini qaldırır və bu da qalır yumşaq toxumalar yuxarı dişlə aşağı diş arasında sıxılır, bir də o iltihablaşır. Yəni, bu yüzdən insanlar onu yalnız pis diş kimi, ağırlaşma verən bir diş kimi, insanı incidən bir diş kimi xatırlayırlar. Biraz da tez çürüyür. Niyə tez çürüyür? Biz hər dəfə deyirik. Dişlər o vaxt tez çürüyürsə, onların arasında qida qalığı qalır və s. Yəni, qida yaxşı təmizlən... Bu mövzunu davam etdirəcəyik, doktor. Vaxtımız bitdi, gələn dəfəyə qalsın, amma ən əsası eşitdi ki, əziz dəyəcilər, ağıl dişi ağılla bağlı deyilmiş. Ağlımız öz başımızda olsun, üstümüzdə olsun, hər zaman dişlərlə əlaqəsi yoxdur. Qeyinmə görə ilə dişarın mağazalar şəbəkəsində təşəkkürlərimi bildirim. Saç düzünmə və vizajma görə isə Sultanım Gözəlliyi Mərkəzindən Ramal bəyə, stilist və vizajma görə isə Mətanət xanıma təşəkkürlərimi bildirəm. Sağ olun, salamat qalın, sağlığınızdan hər zaman müğayət olun.